Yaxınlıqda Respublikanın gözəlliklərini, tarixi abidələrini görmək üçün dünyanın ən ucqar ölkələrindən belə turistlər Muxtar Respublika ilə tanış olmaq üçün bura gəlir. Çünki onların öz dili ilə desək, Naxçıvan qədər təhlükəsiz şəhəri yoxdur. Bölgəmizə gəlmiş turistlər Naxçıvandan maraqlı yerlər görməklə yanaşı, insanların həyat tərzi, məşğuliyyəti, mədəniyyəti ilə də tanış olub, öz heyranlıqlarını gizlədə bilmirlər. Qısa vaxt çərçivəsində səyahət başlığı altında isə yazılıb ki, biz Naxçıvanda mükəmməl və yaxşı planlaşdırılmış xidmətlə rastlaşdıq. Naxçıvan təhlükəsiz, büdcəyə uyğun və gəziləcək yerlərlə zəngin bir məkandır. Özünüzü burada yenilənmiş hesab edirsiniz. Təmiz təbiətin gözəlliyindən zövq alırsınız. İnsanlar çox səmimidir, milli mətbəx nümunələri çox dadlıdır və hər bir gəziləcək yer düzgün vaxt çərçivəsində planlaşdırılıb. Bizə səmimi və çox yaxşı xidmət göstərən və bu sahədə professional olan Emil çox yaxşı bələdçidir. Əcnəblərin burada ən çox marağına səbəb olan abidələrin önündə gəlir əlincə qala. Oh, Naxçıvan, you are beautiful. Mömnəxatına tamaşa edərkən isə onlar qədim tariximizə bir daha şahidlik edirlər. Qafqazın sirli məkanı başlığı altında qonaq yazır ki, Naxçıvana bizim səfər etməyimiz çox sürpriz oldu. Bura çox maraqlı bir məkandır. Naxçıvanın təbiəti, landşaftı, qədim tikililəri insanda o qədər gözəl hisslər yaradır ki, sanki özünü tarixdə hiss edirsən. Son 5 ildə dünyanın 104 ölkəsini gəzmişəm. Gəzdiyim məkanların arasında Naxçıvan mənim üçün yaxşı təcrübə və ən xoşa gələn səyahət oldu. Burada ən çox tarixlə, təbiətlə rastlaşdım. Gələn hər qonağın mütləq baş çəkəcəyi yerdə Əsabikəf. Bu müqəddəs məkanı ayaq basanlar Naxçıvana bir daha gələcəklərinə söz verirlər. Turistlər daha haralara aparılmır ki, Bata-Bata, digər tarixi abidələrimizə, muzeylərə, qədim tarix və ənənələri özündə yaşadan Ordubada yerli və təbii nemətlərlə tanış olmaq üçün müxtəlif satış obyektlərinə. Və milli mətbəximiz. Hər bir xarici qonağın sevə-sevə dadlığı və dadı damağımıza qalacaq dediyi piti, qutab, kebab, kətə, dolma çeşidləri və daha nələr. Dolma və piti, was noch ich überlege? Onu da qeyd edək ki, turizmin təbliği xaricilərlə yanaşı bizim dişimiz olmalıdır. Hər birimiz Naxçıvanın turizm potensialının artırılması istiqamətində sosial şəbəkələrdəki fürsətlərdən yararlanmalıyıq. Xanım Rüstəmzadə, xəbərlər.